Şuşa ilə bağlı maraqlı bir fakt deyim sizə. Mirzə Camal Qarabağ xanları Pənahəli xan, İbrahim Xəlil xan, Mehdi Qulu xanın əvvəl köməkçiləri, sonra vəziri olubdur. Və o bir neçə dilləri mükəmməl bilib, dövlət xadimi olub və ömrünün sonuna qədər də Şuşada yaşayıbdır və məhkəmədə işləyibdir. 1847-ci ildə Mikhail Semyonoviç Varansovun göstərişindən ona Qarabağın tarixi adlı bir əsərin yazılmasını tapşırıq verdi. Və əlbəttə, belə bir əsər Azərbaycan tarixi üçün çox mühim idi və bunu da o dövrdə həmin o imperial qüvvələr ərazidə olan bütün xalqları tanımaq, insanları tanımaq, dövlətləri tanımaq məsələsini göstəriş vermişdi. Və nə üçün bunun göstəriş olduğunu deyirəm? Çünki sonradan bu kitab nəşr olundu. Yəni, o obyektiv bir araşdırma idi. Obyektiv olmasaydı, sonra Tiflis qəzetində, sonra o dövrlərə, Sovet dövründə çap olunmazdı, imkan verilməzdi, sensürə gedərdi. Mirzə Camal qeyd edir ki, artıq Məhəmməd Həsən xan Qacar tərəfindən təhlükə var və digər xanlıqlar münasibətlər bir qədər yaxşı deyil, yüzdə güllər alınmaqda vəziyyət tamam başladı və yeni bir qalanın tikilməz zərurət yaranır. Həmin zaman deməli, Pənahəli xan bir komissiya tərtib edir və elə bir yer seçilməlidir ki, ora tam qorunmalıydı. Və gedirlər indi ki, Şuşa şəhərinin ərazisinə, həmin ərazidə heç bir yəni, yaşayış məskəli, heç doğumi və məlumat edirlər ki, burada yalnız Şuşanın qulaq var. Pənahəli xan özü gəlib əraziyə, göstəriş verir ki, başqa yerə qazınırlar. Ərazidə başqa ərazilərə qazınmıyor, onda başqa bulaqdan su çıxırım, yoxsa yox. Qazı da gedir, su çıxır və göstəriş verir, orada artıq bizim ki bildiyimiz Şuşa qalası. Orada tikilməyə başlayıbdı. Bunu nə üçün dedim? Bu, onu göstərir ki, və bu sahədə aparılan araşdırmalardan sadəcə bildik ki, həmin ərazilərin, Şuşanın, Qarabağın əsr sahibi bizlərin. Əlbəttə, bunu biz bilirik. Amma mən hesab edirəm ki, bunun tanıdılmasına ehtiyac var. O qeyd edəcək, həmin o tarixin şahidi olan abidələrinə nəyə ehtiyac var? Həmin tarixin şahidi olan abidələrin tanıtmaya ehtiyac var. Dünyaya tanıtmaya ehtiyac var. Tanıdılmalıdır ki, Qarabağ Azərbaycandır. Həm mədəni sahədə, həm hüquqi sahədə, müxtəlif sahələrdə. Çünki bir misal deyim, Azız mağarasıyla bağlı ermənilər son 20 ildə müxtəlif kitablar nəşr ediblər. Amma biz 1950-də, 60-da Azız mağarasıyla bağlı nəşr eləmişik. Ona görə Qarabağın ilk növbədə, əlbəttə bu estirvasiya işləri gedir, vurucu işləri gedir, amma hesab edirəm ki, dünya üçün onun tanınmasına böyük zərurət var. Müxtəlif yollar ola bilər, yəni yeni yollar olmalıdır, yeni fərqli düşüncə olmalıdır, ola bilər. Netflix-dən əsr müqavirə imzalanmaq olar, hansısa bir yəni, fərqli formatda, uşaqlar həmişə telefonlarda oyunlar oynayırlar, orada hansısa bir formatda, yəni yeni fikirlər tapmaq lazımdır, yeni düşüncələrlə bunu etmək lazımdır. Sonuncu olaraq bir məsələni qeyd edim ki, bizdə belə mən özüm yükünəsəm, bir otaqda iki yükünəs olanda üç fərqli fikir olur. Amma indi o bizim indi də mərkəzdə oturduğumuz yerdə bizə yaxın insan var. Bu demək ki, yüzlərlə fikir ola bilər. Və bir işin həll edilməsində nə qədər fərqli fikir olursa, o qədər çətinlik yaradır insana. Amma Azərbaycanda özünə çox unikal bir xüsusiyyət var ki, bizim mədəni müxtəlifliyimiz əksinə bizə güc verir. Əslində, müxtəlifliyi fərqini çətinlik yaradır, bir də demək üçün. Amma Azərbaycanda isə mədəni müxtəlifliyi, multikulturalizm bizim ən güclü yerlərimizdən biridir. Əksinə, nə qədər müxtəlif olursa, o qədər biz insanları, siz əvvəldə qeyd edənizdən diqqətlə olarsın, bizi daha yaxın edir, bizi daha çox birləşdirir. Çox sağ olun.